Salam dostlar, əvvəlki maşın videosunun davamını çəkmək istəyirəm və yenə də eyni yerdə, eyni gün, sadəcə iki hissəyə bölünmüş bir video. Bu dəfə sizə SUV-ləri və truckları, yəni böyük maşınları çəkmək istəyirəm. Böyük dediyim, yəni 7 oturacaqlı və ya SUV, Jeep formasında olan maşınları çəkmək istəyirəm. İlk öncə başlayacağım Toyota-lardan və lüks maşınlara qədər, Range Rover, Mercedes-ə qədər gedəcəyik. Hansı ki burada işlənmiş maşınlardan gedir söhbət. Və Amerikada 2021-ci ilin yayında, yəni iyul ayında olan qiymətlərdir. Maşınımız Toyota, mənasız rəngində olan, təbii ki, Yaponların özlərinə məxsus dizayn elədiyi 2018 Toyota Tacoma, $34,000. Və Toyota Tacoma'nın arxasını çəkə bilməyəcəm. Belə bir yük yeri var. Və ops, yıxılmasam yaxşıdır. $34,000-a, amma powerful maşındır, güclü maşındır. Honda, Honda'nın hansı modelidir? Pilot, pilot. Honda Pilot $28,000. 2018 model. Belə bir arxası var. Sonra burada Chevrolet Silverado. Bunu desən elə indicə alırlar. Bu arada bu maşınların cızığı, əziyi, yəni belə də basırlar gedir, $33,000. İlini də gördünüz yəqin ki, yadınlaşın. 2018-in $51,000, Toyota Tundra Limited. Bu böyük maşındır, qəşəng genişliyi var. Belə bir qabağdan da çəkim sizə bax. Toyota Tundra. Ram. Bundan məndə var idi. İş üçün almışdım. Hansı ki uşaqlar maşın daşıyırdı ondan. $49,000. 2019. Sürücüm sağ olsun yolda qoydu. 2019 $48,000. Yaxşı qiymətdir. Ucuz verirlər bu dəfə nədirsə. Toyota bu hansı modeldir? Tundra Platinum $47,000. Bunun da arxasında belə bir yük yeri var və həmçinin belə bir arxası var. Məncə bu maşınlar o qədər də maraqlı deyil sizə. Gedək əsas bahalı maşınları çəkək. Lexus NX300. Bu maşın Azərbaycanda bilmirəm var ya yox. Qara rəngdə 2018. Bunlar deyəsən təzə modellərdir. 2018 $35,000. Bu qəşə maşındır, pis deyil. Yəni, mənim Toyota Lexus Yapon maşınına konkret kinim var, bildiyin kindir. Bir də söz vermişəm ki, almayacaqam. Bilmirəm, yəni, bilmək olmaz yenə də. Amma bu maşın qəşəy maşındır, yəni, rahat maşındır. O qədər pul verməyə dəyərmi, bilmirəm, yəni, başqa maşın sürərsiz. Gələk Subaru falan, tip yəqin ki, maraqlı olar. Görək nə göstərir. Jeep Rubicon. Rubicon. Jeep Wrangler Unlimited. 2015-ci il $37,000. Bu maşın da qəşəng maşındır, amma bu üstü açılmayan versiyasıdır. Bir arxası. Yəni, balacadır bu. Wrangler. Bu da Wrangler'dir, amma bilmirəm, bunların çeşidi fərqini. Amma Wrangler daha mənə cazibədər gəlir. Bu maşından var idi. İndi bu binanın o tərəfində satmağa gətirmişəm. Məndəki 2018 sıfırdan almışdım. LE. Mən bundan baxa satıram bunlara. 2018-dir. Mən 35,400-ə satıram. Bunlar $31,000-a satışa qoyublar bu maşını. Prosto bu LE paketidir. Məndə limited-dir. Biraz şey. Məndə hybrid-dir. Sorry. Hardasa 15-20 min fərqi var arasında. Və maşın belə bir maşındır. Arxası falan. Yəni belə baxanda kənardan eyni dizayndır. Sadəcə məndəki maşının fərqi disklərindədir. Biraz bahalı diskləri var. Bu işıqların kənarında nikel var, belə kant üstündə rack var. Hansı ki o maşında görürsüz yəqin ki rack var. Bir də ayaq altıları var idi. Running board deyirlər. Onlar var idi. Sonra Range Rover-lara gələk. Range Rover Velar. Velar S 2018 $46,000 və $37,000 gedib. İçinə baxın. Görə bilmirəm.
Yani salonu qəşəngdir. Ancaq ümumiyyətlə qəşəng maşındır. Sadəcə burada bir dostum vardır. Bu maşın. Mən göstərəcəm mən hansını almaq istəyirdim. Və niyə almadım onu da deyəcəm. Bu maşın ancaq ustaya və geri gedir. Həqiqətən də elədir. Və bu maşın Range Rover Sport HSE, bu yəni ən base, yəni ən ucuz modelidir. $61,000, 2017-ci ilin maşınıdır. Və arxadan da belə çəkim, bunun arxası konkret boşdur. Baxa bilərsiniz. Və gələk. Burada Discovery var. Discovery bilmirəm, maraqlı olar sizə. LX bilmirəm, 570-di ya 470-di. Burada çünki 570 səhvini tapılır. 2019 460. $54,000. Və arxası belədir. Lexus. $54,000. Gedib mileage-ını yazmayıblar. Neçə min mile gedib. Mileage 4000 gedib. Çox az gedib yəqin ki. Düzgoş ediblər. Yəni bu qədər bu maşının 4000 getmiş oxşamır, çox getmiş oxşuyur. BMW hansı seriyadır baxa? $45,000 2019 X4. X4-də 31,000 gedib. Belə bu da qəşəng maraqlı. Gəldik Toyota. BMW-cədə bir dənə bu Mercedes-ə baxaq. Bunun qiyməti yoxdur. Üstündə GLE 350. İli yəqin ki yazılıb. Amma qiymət yazılmayıb hələ ki. 2016-cı GLE-sidir. Qiymət barədə heç bir məlumat yoxdur. Ops. Bunlar X3 falandır, X2, X3, X4 və X6 maraqlı maşın və Porsche-ni də çəkim. O tərəfdə Range Rover çəkmək istəyirəm. X6 2019 $54,000 və 18,000 gedib cəmi. Qara rəngdə Porsche Cayenne, Porsche Cayenne 2019 13,000 gedib $68,000. Plus vergini də nəzərə alın. Amerikada yaşayanlar üçün vergi var. 10% nəzərə alın əlavə olaraq. RAV4 sevənlər var. 2019 RAV4 Adventure $32,000, $39,000 gedib cəmi. 2019-un maşını 39,000 ətə gedib olur. Nə qədər sürüblər bunu? D ağ rəng Highlander 2019 $37,000. XLE modeldir. Belə bir model. Highlander Azərbaycana yeni gəlir. Mən özümünkünü alanda Azərbaycanda bu maşının qiymətini soruşmuşdum. 160,000 manat demişdilər rastlamışqası ilə birlikdə. Bu X5 səhv eləmirəmsə burası pis gündədir, yəni bu yəqin ki dağadaşı sürüblər. Arxasını çəkə bilmirəm. X5-də və running boardu var, amma qabağı çox pis gündədir, sonra ki çox sürüblər, yəni canını alıblar və 52,000 sürüblər. 2018-in X5-i qiymət yoxdur, maraqlı qiymət yoxdur. Deyəsən vurublar. Yox, hələ vurublar. Sonra gedək bu yanda Range Rover-ə baxaq. Mən sevdiyim Range Rover. Sadəcə bu mənim istədiyim komplektasiyanı ödəmədi və həmçinin bu maşının problemi çox çıxır Range Rover-in. Yəni check engine yanır və ya çox problemləri var. Mən heç kim məsləhət görmədi bunu almağı.
$81,000 2018'in supercharged'ı. Yani bu ili köhne deyende 2018'di, pis değil. Ama Serena problemler çok çıktığı için heç kim almağı məsləhət görmədi. Bu ne maşındır? GLE olmalıdır. GLE 4.3 AMG $67,000. O GLE'lər də qəşəng idi, AMG də həm də. Burada da bir dənə GLE var. Bu GLC $332,000. Bu Frost biraz arxa dizaynı xoşa gəlmli deyil. Burada qaldı Mercedeslər, Lexus. Qırmızı Lexus. Ümumiyyətlə Azərbaycanda Lexus'u çox sevirlər. 43.000 dollar $450 hybriddir bu. Yəni hibrid. Həm batareyka, həm benzin. Bu tərəfdə X3 var. Və qiyməti yoxdur. Qiymətini qoyublar, hə. $35,000 2019'un X3. Belə. Bu hansı modeldir? Mercedes'in 400 ML. Hə, ML. Bunun qiyməti yoxdur. ML yoxdur. Burada gəl Lexus var deyəsən. Lexus Sport NX200. Sport qəşəng rəngi, çox gözəl rəngi var. Aha, görək neçənci ildir. $27,000 2017-ci ilin maşınıdır. F-Sport. Bir də cipi də çəkim. Videonu tamamlayaq. Məncə bu qədər bəsdir. Cip. Wrangler Sport $35,000 2017-ci ilin maşınıdır və 19,000 gedib cəmi. Belə. Bu maşınların arxa təkərləri belə olmağını məncə davam eləsələr daha yaxşı olardı. Çünki o arxa təkər maşına başqa gözəlliyi verir. Ümumiyyətlə Azərbaycanda bir çox maşınlarda var. Prado, Pajero, bilməm Lexuslar da var yox. Amma ümumiyyətlə Amerikada bir dənə Jeep Wrangler'da görmüşəm. Başqa heç bir maşında görməmişəm. Bir də səhv eləməsə Qalik da var. Yadını deyil. Amma doğrudan qəşəng gözəlliyi verir bu maşını. Və çox maraqlıdır. Burada 2016 Corolla S Plus var, $17,000 və 60,000 gedib. Bu qədər. Çox sağ olun videonu izlədiyiniz üçün. Əgər yeni videoların gəlməsini istəyirsinizsə, kanala abunə olun. Nə kimi videolar, hansı maşınları çəkib incələməyimi istəyirsinizsə, kommentlərə yazın. Çalışacağım sizin üçün yeni videolar çəkim. Çox sağ olun, təşəkkür edirəm. Los Angeles'dan amin, salamlar.